Hüzünlüyüm. Çünkü yanımda yoksan. Ürəyimdən getmisən uzaqlara. Qəlbin başqa dosta gərəyi yoxdur. Gör nə vaxtı, o həm boşdur, həm tənha. Atılmış mənzildə çırağı sönüb, hörümçək tor atıb dörd divarına. Axı sevmək üçün yaşayırıq biz, doğulub nəfəs alırıq eşq uğruna. Qonşular durmadan döyür qapını. Dostlar çalır yorulmadan zəngimi. Qəlbim səssiz verir cavablarını. Ürəyimdə tək sənə yer var idi. Birdən əziz dostum, dönmək istəsən mənim soyuq, kimsəsiz mənzilimə. Qapılar açılar bəlkə üzünə, amma hamı kimi yad oldun sən də. Qapılar açılar bəlkə üzünə, amma hamı kimi yad oldun sən də.